Salam dostlar, late breakfast'a başlayırıq. Səhər yeməyi üçün bütün əlimizdə gələ biləcək əşyalarımızı götürmüşük və bloggerlərimiz, xoşbəxt ailəmiz olan Elçin və Minanın evinə gedirik. Sabahın xeyir Elçin. Əziyyət verim sənə. Hara gedirik? Hələ telefondadır, biraz məşğuldur. Gəlçiz, danışarım. Hələ də görüb, bir yaxşı danışarım. Yəni, bitirmə yoxdur. Sabahın xeyir. Necəsiz? Sağ ol, siz necəsiniz? Yəni, nə yox? Vaxtımızı aldıq, yorduq sizi. Yox, yormamışsınız. Yox. Səhər yeməyimə mi siz gələr? Həlbəcə, siz görsün. Ümumiyyətlə, nə dağıtdın, nə saldın, telefon, aydın. Xeyir gəlməzim məndən adama, yox. Hamı oyanıbsa, geç səhər yeməyinə bərabər. Late breakfast-də. Mən Pirə Cəlilova. Mən gəldim. Əli boş gəlməmişəm. Nə belə boşa, çünki bu evdə sizdən, yəni siz yox, daha çox Ömər yaşayır. Nə gücləymişəm mən. Super tavadır ya, xoşuma gəldi. Gedəndə aparım. Elçinlə, Minanın sevgi hekayəsi hardan başlayır? Olmamışdır. Sən olmamışsın yanımda. Xoş gəlmişik, gələ bilərik. Ev yiyəsi kimi. Salamlar, necəsiniz? Xoş gəlmişsiniz, xoş gəlmişsiniz, amma gəlmişik də. Geç, səhər yeməyə yeməyə gəlmişik, ümid edirəm ki, səhər yeməyə yeməmiş yələ. Ana, balaca burada neyinir? Salam! Neyinirsən? Ömər, yaxşısan? Stolun altına niyə girmirsən? Bilmirsən, mən də girim sənə stolun altına. Olar? Sən yerləşmirəm. Niyə yerləşmirəm? Sən yerləşsən, yerləşərəm. Çıxarsın o? Yox. Çıxmırsan, burada qalacaqsan. Burada çəkiləcəksən elə. Aha, bətməzsən, üzvü görməyəcək, hə? Meymunun yeri buradır. Ömər girib, deyir, mən stolun altında oturam. Evdə sevdiyin yer buradır, o da, hə, Ömər? Əfərin sənə. Gələcəyim müasir uşağı. Müasir biznesmen bax burada yetişir. Hər gələn qonağı da salırsın stolun altına. Sizi tanış etmək ehtiyac yoxdur, amma qısacası deyim ki, Mina və Elçin, xoşbəxt ailə cütlüyü və sosial medialarda ən çox Elçini sosial mediaya cəlb edən və sosial mediada böyük bir populyarlıq qazanan, yaxşı maddi imkanlara hər şey sövq edən, bax bu xanım idi Mina. Amma Elçin də şey üzərinə götür, çünki həqiqətən də görüntüdə Elçin olmursa, o zaman mən belə boşa, çünki bu evdə sizdən, yəni siz yox, daha çox Ömər yaşayır. O zaman etiraz eləmişsiniz, bərabər səhər yeməyi edək və edərək də sizinlə də bərabər söhbət edək. Mən gəldim. Əli boş gəlməmişəm. İlk öncə sizin üçün, bu arada bilməm, Beskovun uşaqlar üçün olan kərə yağını görmüşsünüz, yoxsa yox? Görməmişsiniz. Əslində bu bir ildir satışdadır, düzdür. Nədənsə mənə də ilk dəfə gəldirdim ki, mən niyə bu görməmişim? Əsl kərə yağıdır, 100%-lik kərə yağı. Kərə yağları deyil, amma uşaqlar üçün olan özəlliklə kərə yağının tərkibində əsl kərə yağı olduğu üçün həm səhər yeməyində istifadə eləmək olar, həm də eyni zamanda yemək pişirən zamanda istifadə eləmək olar. Bu bizdən sizə, dostlarımızdan hədiyyə. Elçinlə Minanın sevgi hekayəsi hardan başlayır? Gezit qarın üstündən xərç etdim, atlar şəxsi nömrəm. Şəxsi nömrəm yazdım. Bəncə də yəni. Mənim sənədlərimə hazırlayanda diqqət elədim əlləri idi. İndi isə nə edəcək? Yumurta pişirsə nə yedir? Yumurta yedir. O zaman bir dənə baxaq görək, xanımızın əlindən necə gəlir yumurta pişirmək? Yağımızı unutmuruq. Hətta qeyd edelim ki, evdə bizdə artıq bu kərə yağı çevrilib bizim ailə yeməyimizə. Kartof da qızardığında bununla qızardırıq, yumurta pişirəndə də onunla pişiririk. Çünki əsl kərə yağıdır və eyni zamanda nəzərinizə çatdırım ki, digər kərə yağının fərqi nədə görə bilərsiniz. Bu kərə yağını alırsınız, yanına digər adı olmuş başqa bir markanın kərə yağını alırsınız. Bir saat nəzərdə bu əriyir. Çünki 100% kərə yağıdır içərisində. Digərlərində isə qatqı olduğuna görə o 2 saat, 3 saat qalır. Elçinlə Minanın sevgi hekayəsi hardan başlayır? Elçin əvvəl bankda işləyirdim. Mən də banka müştəri olaraq getmişdim. Müştəri olaraq getmişdim. Kart alacaqdım. Kart aldım və özümə xüsusi diqqət yordum. Amma fikir vermirdim, çünki heç onu düşünmürdüm də elə bir şey. Daha sonra bir müddət sonra kartımda problem yarandı. O da hər kəsdə olan bir problem deyildi, yəni %1... Çox retik olan bir problem. 40-dəki problem. O da gəldi sizin başına. O da gəldi mənim başıma və mən oradan çıxanda xüsusi diqqət gördüyüm üçün, belə konvertin içində mənim bütün sənədlərim falan verilmişdi. Mən də problem çıxdığı üçün banka müraciət eləyirdim, heç bir yəni tədbir görülmürdü. Dedim, nə edə bilərəm? Mənə kart verilmişdi, vizitka. O vizitkada da nömrə var idi. Aldım nömrəni və orada bir... Orada elə bir şey, bizim iş nömrəmiz yazılırdı. Mən
Nəyə verəndə o vizit qarım üstündən xərç etdim, altdan şəxs nömrəmi yazdım. Şəxs nömrəmi yazdım. Bəncə də yəni. Tutdu qatıq tutmadı, ayran məsələdir yəni. Və təsadüfən də məndə problem yarandı kartda. Mən də nömrəni yazdım yaddaşa ki, gecdir. Səhər zəng eləyərəm. Görün, WhatsApp çıxdı və onlayn. Yazdım, sağ olsun, köməkli göstərdi. Problem həll olundu və daha sonra... Daha sonra yazmağa başladı. Hətta adi belə deyim, heç adiyyatı olmayan bir şəkli, yediyi yeməyi şəklini belə mənə atırdı ki, mövzu biraz... Söhbət uzansın. Söhbət uzansın, mövzu olsun. Yəni, mən heç şübhələnmirdin ki, xoşu gəldi, yoxsa yəqin şübhələnirdin ki, artıq xoşu gəldi. Xoşun gəlməsə sən də yazmazsın, ona gələ açıq deyək də. Açıq söhbət də, xoşun gəlməsə yazmazsın da, düzdürmə? Ən əsas da diqqət elədiyim, həmişə əllər olub. Yəni, bilmirəm, niyəsə qarşımdakı ilk öncə diqqət elədiyim, istər xanım olsun, istər bir əlinə baxıram ki, onunla da insan niyəsə özüm üçün yəni, xarakterizə edirəm, bilirəm ki, bu insan incə birdir. Və mənim sənətlərimi hazırlayanda diqqət elədiyim əllər idi. Heç nə yox, sırf əllərə baxırdım ki, nə yaxşı, bir oğlan kimi belə bir əllər səliqəli falan. Ancaq özünə diqqət... baxan səliqəli səhmanını. Kimi nam edir, iki uşaq var, bir həyat yoldaşı, bir də övladı Ömər. Ən çox kim çox istəyirsən? Papa. Papa səni çox istəyir. Oğlan sən qız istəyirsən? Oğlanla qız. İkisi birdən. Mama şəhər üçün böyük dondur. Əkiz. Eyni zamanda sizə bəyənir Ömər. Bəyənir. Ömər. Hatta dünən belə almaq istəyirdi bunu. Gəl Ömərə göstərək görək ki, Ömər şoki mokini sevir, sevmir. Ömər, ay Ömər. Şoki mokini sevirsən, sevmirsən? Yağımızı götürək, gedək, hə? Bəh, soyucuda belə görəm ki, evladımız uşaq üçün nə var? Ümumiyyətlə, soyucuda ən xeyirlisi nə varsa, məncə sizin soyucu, xeyirli soyucu sayıla bilər. Çünki bilirik ki, ağartı məhsulları xeyirlidir, uşaqlar yeməlidir. Burada gördüyüm qədər qatıqdan tutmuş, tvaroka qədər, yoğurta qədər, şora qədər. Uşağın ən çox sevdiyi və xeyirli ola biləcək ağartı məhsulları var. Və soyuducuların əvəz olunmaz məqamı. Dərman. Bütün anaların, məndə də soyucuda, həmişə dərman olur. Nəyə görə dərman olur? Allah eləməsin, uşaq nə varsa xəst elənlər. Hətta o gün olsun ki, heç bu dərmanlar tələb olunmasın evladınıza. Dərmanların müddəti bitsin, götürüb ola zibil eşiyini axtarsınız. Ola çox sevinirəm. İtifadə eləməmiş attım. İtifadə olunmamış getdi. Nə axtarsan sən? İstəyirəm. Nə istəyirsən? Pulun var burada sənin. Sən soyucuda pul saxlayırsan. Pul deyil, şokoladdır. Aa, mən bilmirdim ki, o şokoladdır. Hardan bilim ki, mən şokoladdır? Yağar qoy, yağı götürdüm. Yağı birinci götürdüm. Getdi dostlar. Səhər yeməyimizi yeməyəm. Ömərçik, sən eşitmirsən ümumiyyətlə papı ilə mama necə tanış olur? Olmamışdım. Sən olmamışsın yanlarda. Xəbərin yox idi. Bəs nə vaxt olmuşsan yanlarda, nə vaxt görmüşsən? Bilmirəm. Ən çox kim çox istəyirsən? Papa. Papa səni çox istəyir. İkinci dəfədə Ferxanın yanında mən səhər. Anacan, deyin görə, nə eləmişsiniz bu uşağı? Uşaq birdən çox atasını istəyir, hə? Mən səni çox istəmirəm. Sonra da... Ay, anasını da çox istəyir. Təzim göstərmək. Anası da onu çox istəyir, hə? Bəs qız dostlarım var? Hə? Kimdir qız dostları? İncidən xəbəri bu. Eşitmişə bir inci var sinifdə. Qəşən bir qızdı inci, hə? İki dənə. İki dənə inci var. Biri balaca, biri böyük. İndi hansı inci sənə xoşuna gəlir? Balacası yoxsa böyüyü? Böyüyü. Necə qızı, qəşək qızdı? Bəlkə gələndə evə gətirəsə onu? Yox, mənim yaşımdadır. Sənə yaşı. Gələndə də bəlkə özünlə evə gətirəsən? Bilmirəm də. İstəyərsən? Yox, mən balaca uşaq istəyirəm. Balaca uşaq istəyirəm. Ay. Gələcədə inşallah dəbbacıdan qaqaşdan, hə? Olsunda ev... Baxsada balaca uşaq gəlir. Gəlir balaca uşaq. Sən balaca uşaq oğlansan qız istəyirsən? Oğlanla qız. İkisi birdən. Mama şəhər üçün böyük dondur. Əkiz. 6 ildə evlisiniz. 5 il. 5 il. 5 il tamamladınız. 5 il biz nə vaxt oldu? Yanvarın neçəsi? İyunda. L-dalı. L neçəsi? 16-sı. L-nın 16-sı düz 5 illiyi bizi tamamladınız. Aprelin 16-sı tanış oldu. Aprelin 9-u tanış olmuşdu. Sən 16 plus tarixi yazıldı. Bu mənim balaca bir sirrimdir. Bilmən bu sirrdən istifadə edən var yoxsa yox. Biz evdə bundan istifadə edirik. Baxın, biz belə eləyirik. Həm rəngli görsənir, həm rəngarəngi olur. Belə maraqlı olur. Dəndən olur. Uşaqlarla belə güllə düzəldirik. Baxın, böyüdürük bunu istədiyimiz qədər. Və bunu çox maraqlı olur. Eyni zamanda da ki, rahatlıqla çörəyə yaxılan olur. Yum-yum uşaq olur. Canınız sağ olsun. Nə güclüymüşəm mən.
Vay be, ziyan ne? Bu birinci ziyan geldi, telefon yere düştü. İkinci ziyan, hə, bıçağı gördüm. Allah'ın xeyri eləsin. Mənim adama xeyir gəldi, ziyan gəlmədi. Məsələn, bugün ziyan əvəli eləyirəm, mənim. Super tavadır ya, xoşuma gəldi. Gedəndə aparım. Qurban bilsin. Bıçağı qırmaq azdı deyir, hər bir gedən. Hə, mən məsələn, şəhərdən harasa vururam. İstəyirəm, bütöv qalsın. Biz də adətən yumurta sınmağını istəmirlər. O uşaqlar bəyənmirlər. Yoldaşı da uşaq sayıramdır. Sizin üçün çünki biləcək iki evdir ki. Çünki Minanın evdə iki uşaq var. Bir həyat yoldaşı, bir də övladı Ömər. Həyat yoldaşına nazir önləmək lazımdır. Yaxşı, bax, bunun sarısını çıxarmaq üçün nə edirsiniz? Usulu yerinə. Mən bəs belə belə eləyirəm. Aha. Sizi bilmirəm. Mən də onu heç sevmirəm. Mən də eyni deyəcəyim, sevmirəm. Bilpen oynadıram onu. Bəzən də qapaq qoyuram ki, pis. Aynı, eyni, çünki mən onu çalışıram. Qapağını ki, adətən mənə keçən bir Facebookda, yoxsa sosial medialarda gördüm, demək nə gördüm? Yumurtanın özünü, o qabını götürüb qoyulu yumurtanın üstünə. Özü sarısı qalır. Sarısı qalır. Onu tezə görmüşdüm, amma istifadə eləməmişdim. Növbəti evə gələndə mütləq istifadə edəcəm, növbəti evə gələndə. Çünki maraqlı bir, mənim üçün də gördüyüm bir video idi, amma hələ həyata keçirməmişdim. Evdə niyə tək şəkilləriniz yoxdur? Hər yerdə Ömərlə bərabərsiniz. Bax, bir dənə orada ya sevgili dönəmində və nişan dönəmində şəkil çəkdirməmişsiniz belə başa çıxmamışdı. Var, çox şəkilimiz vardı. Özdə orada küncdə bizdə sevgili dönəmində bir şəkil vardı. Ömər hər dəfə gəlirdi, o şəkili belə üzü üstə çevirirdi. Aha. Öz şəkili var idi orada tək, ona dəymirdi, onu üzü üstə çevirirdi. Dedim ki, ay, televizorun altında olan şəkildən söhbət gedir. Dedim ki, ay Ömər, onu niyə, bir dəfə soruşduq ki, yəni ay Ömər, onu niyə üzü üstə çevirirsən də, o şəkildən niyə xoşum gəlmir? Dedi ki, bəs mən orada yoxam ona görə. Demək sizin tək şəkilləriniz belə görəndə Ömər qısqanır. Ömər, onda ana ilə atı hara gedirsən, onlarla gedirsən, hər yerdə onlarlasan. Ömər, sən bilirsən də, İnstagramda ananın səhifəsi sənə görə baxırlar, ha? Sən orada varsan deyənə baxırlar. Sən videolara çəkilməsən, baxmayacaqlar ya səhifəyə. Xəbərim var? Xəbərim var? Demək ki, sizi bilmirəm, mənim evladlarım gecə də yatanda deyir şokolad çörək yiyim, səhər də yatanda deyir. Hər deyirəm ki, o qədər şokolad yemək olmaz, dişə ziyandır. Amma nə edək ki, uşaqlar bunu çox sevir, təhddən artıq. Çox Ömər sevinir, gücü. Onun qadını mən sevinirəm, yəni onun yerinə anası qurbanı doldurur. Mənim evlatlarım bizim şokoladla yatırlar, dururlar. Elə bil ki, bu şokolad onların ən çox sevdiyi bir qidalarıdır. Verim sənə? Verim, sonra yiyərsən, istəsən. Hə? Ömərçik. Bunu əminəm çox bəyənəcək, bu tam fərqli bir şokoladdır. Bu arada premiumdur. O da yağdır. Şokolad yağıdır onun və mənimdir. Bu arada istədiyim o premium şokoladdır. Həddən artıq, hədədən deyiləm, niyə bulaşdır? Çünki həddən artıq maha satılır bunlar. Bir də bu balaca plitka özü 19 manatdır. Görün marketlərdə bulan stentlərini gördüm. Bunlar premiumdə əsasən bunlar ancaq ekspertə hazırlanır deyə premium şokoladlardır. Əslində Ömərin elə dünyaya gəlişi biraz belə mənbalı, çox belə çətin oldu. Çox belə çətin. Hətta Elçinə seçim belə vermişdən ki, ya ananı seçin, ya uşağı seçin. Mən özümə gələ bilmirdim, yuxular görürdüm. Göz yaşı axdı ki, yəni şükürdə. Əslində, heç birbirini həyatda yaşadılar. Gəlişi belə şeydir, yəni o dilləri xan gəlişi. Bəli, bunu sizə gətirmişəm həyat yoldaşınızla bərabər. Bu həm səhərliyi mənə də istifadə oluna bilər. Həm də eyni zamanda çox brend bir şokoladdır. Çokart dadlar, istənilən bax, xınalara, xına yaxdılara, harası şirinət gedən zaman alıb aparmaq çox icaldır və əminəm ki, siz bunları özünüzlə dadını sevib bəyənəcəksiniz. Çünki çokart məhz brend bir məhsuldur. Bu bizdən sizə şokoladlarımız da hədiyyə. Çox istəyərdim ki, Elçin, bəlkə yadınıza gələn ailədə hansısa maraqlı bir hadisələr olub. İstəyir Ömərin dünyaya gələndən sonra, istəyir öncə maraqlı bir əhvalatla, dostlarınızla aranızda, yoldaşınızla. Olub mu belə bir şeylər? Bu qədər olub, deyil olsa. Xad, yadınıza düşən. Əslində, Ömərin elə dünyaya gəlişi biraz belə mənbalı, çox belə çətin oldu. Çox belə çətin. Nə olmuşdu? Yəni, biraz riskli, həyəcanlı, sanki kino yaşayırmışıq kimi. Danışa bilərsiniz. İslam oyunları açılışı var idi. Aha. Həmin günü olmuşdu. Yəni, bütün yollar bağlı. Hətta mən işləm belə, bizi tez göndərdilər ki, onlar bağlanacaq. Təbii kendine. Doğuş idi sizdə. Təbii olacaqdı, amma elə bir kefe. Hal oldu ki, risk altındadır. Yəni, hətta Elçinə seçim belə vermişdə ki, ya ananı seçin, ya uşağı seçin. Təcili yardım çağırırdım, hamı deyir ki, yəni bizim danışdığımız xəstəxanaya gedə bilmərik də, şəhər tərəfdədir. Taksi çağırıram, gəlmir. Yəni, konkret, hara zəng edirəm, yəni, hər yerdən... Doğuş sancıları başlayıb artıq, belə başlamışdım, düzdür mü? Yəni, ən son
Onda mənə şeydə klinikada çalışırdı. Onların müdürünə zəng etdi. Bəlkə sizin təcili yardımınız var. Dedi, yox, ora təcili yardım gələ bilməz. Amma mənim dedi propuskum var hər yerə. Həm vaxt o sarı xətlə getməyə görə də. Dedi, mənim dərdim var. İslam oyunları rəfəsini xatırlayıram. Yolların çoxu bağlı idi. Şəhərə tərəf bıraxmırdılar. Dedi ki, mənim icazəm var və mən özüm gəlirəm. Sağ olsun, gəldi. Ömərin dünyaya gəlişini bir növ, yəni onun da borcluyum. Nə istər keçiriz həmin gün? Yəni, hətta başa düşmürəm həmin an nə baş verir. Həkimlər deyir ki, ürəyi dayanır. Yəni, nəsə yoxluyurdular uşağın ürəyini. Yəni, ürəyi dayanır, ürəyi döyüntüsü zəifləyir falan. Yəni, bu şeyləri eşidirdim. Ancaq dediyim o idi ki, amma bilmirəm də, yəni mən də riskli olduğumu bilmirəm. Amma yenə deyirəm, mən bilmirəm ki, gedib Elçinə sual veriblər də. Yəni hətta biləndə ki, Elçin deyib ki, yox ananı seçin, yəni həmişə mən pis olurum ki, niyə onu deyirsən, məni deyirsən də. Yəni uşağı qarşıda qoymuşlar, hə? Hə, düşdü, həkim qalxdı, sonra düşdü aşağı, biz belə bir risk var. Yəni, ya ana, ya uşaq. Hə, mən dedim ki, ana da, yəni uşaq. Uşaq həmişə ola bilər, amma anadan. O da üçün, gəl, onda üçün, amma çalışacaq dedi, ikisini də şeydir. Düşdü, qalxdı. Və onu da deyib ki, o həkim bizi gətirə... O həmin gətirə... o bir saat saat çəkdi, o bir saat geçsin saat... gəlməsin. Yəni, o bir saatda nələr baş verdi, heç nə ağırda gəldi, nə? Ancaq düşünürdüm ki, yəni nətər olacaq da, yəni... Yəni, təsəvvür eləyə bilmədim ki, düşəcək aşağı, deyəcək ki, misal üçün də... Bir nəxilası yoxdur, bir nəxilası yoxdur. O getmək bilmirdi, o vaxt keçmək bilmirdi. Belə deyək ki, onda həyatımın ən ağır gününü yaşamsan da. Ən ağır saatını deyərim də, yəni, hə. Ən ağır çox belə, yəni, dəhşətli bir şeydir. Amma bir əksim fikir verir, deyək, həmçə deyək, şəhərlə xeyir necə birlikdə bacı-qardaş olduğu kimi. Eyni şey siz yaşadınız. Əvvəl stres yaşadı, amma daha sonra xoşbaxt bir xəbər. Düşdü aşağı, bax, o ilk şəkildi, bax, o həkimin telefonda olan o şəkildi, onu çəkib gətirmişdi ki, hə. Yəni, bax, bu sizin uşağınız, o şəkildi hələ də sağlıdır. Yəni, ağlamadı, onda belə, yəni, mənim o keçirdiyim həyəcan heç nəyə bərabər deyildi, yəni. Ağlamayanda, deyirəm, özümdə deyiləm, özüm yəni yaxşı deyiləm, havam çatmırdı biraz. Həm də mən təbii olacaq üçün yemək falan getmişdim, məni yatıra da bilmirdilər. Hə. Yəni, onu yaşadım da, nə bilim, yadımdan çıxamdı. Hətta evə gələndə belə mən nə haldaydım, görmüşdülər. Mən özümə gələ bilmirdim, yuxular görürdüm, nə bilim. Amma sən özün orada həmin anda anlamırdın ki, sən riskli hamiləlikdəsən. Sadəcə olaraq, heç nə demir, sadəcə olaraq mən həkimlərin bir sözünü eşitdim ki, uşağın ürəyi dayanır. Eşidirdim ki, yəni danışdı ki, uşağın ürəyi dayanır, nəsə aparat qoşmuşlar, onunla deyir ki, uşağın ürəyi dayanır. Ancaq bir dənə onu xatırlayam ki, deyirdim ki, nə olar, ona heç nə olmasın. Bir dənə onu deyirdim. İndi böyüyüm. Şükür Allah, evet. İndi böyük bir atağı çox istəyirəm, hə? Ana bu qədər göz yaşı axıdı bu orada. Eşim düzün deyir, həmin anda, mən bəzən biz deyirik ki, düzdür, bəylərə ağlamırlar, həmişə içdən deyirlər, qüruludur bəylərə. Amma insan ağlayıb göz yaşı axıdanda elə bir hiss olmalıdır ki, bəy göz yaşı axıdsın. Həmin vaxtda için ağladınız? İçimdə, yox, nəsən ki, həmin vaxt ağlamaq yadınır. O cəhəb deyəndə ki, özü içsə də yaxşıdır, onda hə. Rahatlıqdan. Göz yaşı axdı ki, yəni, şükürdə. Ana da sağdır, bana da sağdır. İşləyə yaxşıdır. Anamız onda əsl Hint filmi yaşamışsınız, ha? Əsl kinoları yaşadı. Əsl Hint filmini həyatda yaşadılar. Gəlişi belə şeydir, yəni o deyiləri xan gəlişi. Gəldi əsas məsələyə. Eko butikdən dostlar sizə boxça gətirmişəm. Marketə getməyə əziyyət çəkənlər, həvəsi olmayanlar. Bax, indi elə onlayn olaraq Eko butiklə əlaqə saxlaya bilərlər. Bütün tərəvəz məhsullarından tutmuş, pomidorundan, xiyarından, çerisindən nə istəsəz, evinizə, qapınıza qədər sizə gətirib çatdıracaqlar. Bax, xırda-xırda bu pomidorlara baxın, rənglərinə baxın. İstədiyiniz bütün tərəvəz məhsulları, meyvələr, hər şey Eko butikdə var. Sifariş verirsiniz, evinizə, qapınıza qədər gəlir və biz də onlardan da səhər yeməyimizdə də istifadə etmiş oluruq. Ömər, ana yemək pişirə bilir? Yaxşı pişirir. Ən çox sevdiyin yemək hansıdır, bu ana pişirir onu sənin üçün. Ən çox sevdiyin yemək hansıdır? Bilmirəm. Demə kartoflidə, nə olar? Bilmirəm də. Bilmirsən, nə sevirsən? Anası bunu ən çox nə sevir? Bütün uşaqların sevdiyini, hə? Fərqli bir yemək yoxdur sənin. Nə bilim, bozbaşdan, aşdan. Yox, yiyirlər usta. Yiyirsən aş. Onsuz da aşıcı da deyir. Yəni, sevdiyi yemək olmadı, onsuz da yiyir. O zaman keçirik masamıza.
Elçin, bax siz indi öz evladınızı necə böyütmək istəyirsiniz ki, atanızın sizə qarşı, məsələn, mən məsələn şümayə deyəndə deyirəm, mənim anam uşaqlıqda mən o qədə döyüb, o qədə döyüb, o qədə döyüb, bana deyirəm, xanam dedə deyişdim, bana deyicə bir ürsə yəndə ürəyə açıldı. Yəni, mənim qədə, mən birinci uşaq olmuşam, məndən sonra iki qardaşım olum. Qardaşım, qızın döyüməyən, dizin döyüm məsəlini mənim anam, mənim şəxsin üzərində tətbiq eləyib. Və hər dəfə də deyəndə, amma ondan sonra mən evladımı, birinin 10 yaşı var, birinin 8 yaşı var. Can, nədir? Amma mən oğlanım, mamama niyə oxşayım, atama oxşayıram da. Sən oğlansa atama oxşamalısın, onu düz deyirsən, əzizim. Oğlan da atasına oxşamalıdır da. İdeal atasıdır. Anam mənim sözüm çoxdur, mənim anam. Çox dəcəl uşaq olmuşam, həqiqətən. Döyülmüşsünüz bir günə. Pastayanını döyüldü. Hətta həyata dalaşırdım, misal üçün. Kimdənsə, kimisə uşağını. Valideyn gəlirdi şikayət edir ki, mənim uşağımda. Mama məni döyüldü. Deyir, mən həyata döyülsəm, yəni bundan az... Görməmişsən, xəbərin yoxdur. Bundan az xəsarət alırım. Amma atam mənə heç vaxt döyülməyib. İndi o da bu da evladımızı əl qaldırmış. Yoxsa arada bir... Yox, əl qaldırmamış. Kaldırmamışım. Arada indi misal üçün, belə zad eləyir misal üçün, yahtı zad belə, amma mən ya, heç vaxt. Bizim vaxtımıza xəbərimiz oldu, Rus döyündə biz azıq dövülmüşüz Sovet dövründə. Niyə? Döyülməyən uşaq var Sovet dövründə. Mina, döyülməmişsən? Döyülmüşüm. Hətta döyüləndə küsürdüm otaqda, elə bir yerdə uzanırdım ki, qapının düz ağzında. Küsdüyümü bildirmək üçün ki, aça bilməsin qapı. Yəqəs, bizim vaxtımızın bütün uşaqları nədənsə döyülüblər. Amma bu döyülməyə baxmayaraq, hamısı da həyatda uğur qazanıblar. İndi mən nədən narahatım? Biz evladlarımızı döymürük. Yəni, 21-ci əsrdə uşaqlara ümumiyyətlə şiddətə qarşıyaq. Mən bunu həmişə bu şiddətə qarşı olmuşam. Görəsən, bunun indi döyməməyimizin, biz artıq bir 15-20 ildən sonra fəsadların görəcəyik ki, düzgün mü bunu etmişik yoxsa? Çünki Sovet dövründə bizi döyəndən sonra anlamamışıq, valideynlərim deyir ki, görürsən, adam olmuşsan. Döyməsəydim, adam olmazdım. Bak, döymüşəm ki, adam olmuşsan. Amma indi yaxşı, biz uşaqlarımızı döymürük, amma gələcəkdə onlar da adam olmalıdırlar. Bir dənə söz deyim, açıqda. Biz, misal üçün, dərsi oxumadığımız üçün bizi döyürdülər. Vay, vay. Biz qorxudan gedib oxuyurduq da, onu istədiyimiz üçün oxumadıq. Bəli, bəli. Bax, o məsələ var da, amma indi misal üçün mənim uşağım gəlib mənə çəkir, mən dərs oxumaq istəyirəm, misal üçün mən başqa bir sənət seçmək istəyirəm, aktyor olmaq istəyirəm, və yaxud da futbolçu olmaq istəyirəm, və yaxud da mən idmançı olmaq istəyirəm. Yəni, məncə o daha yaxşıdır ki, o gələcəkdə də öz sevdiyi işi görsün. Yəni, bizim misal üçün mənə şəxsən qoymayıblar, misal üçün sevdiyim işi görməyə. Nə sevdiyini? Dərs oxu. Mən misal üçün futbolçu olmaq istəyirəm. Mən futbolçu olmaq istəyirdim. Mənə evdə qoymadı. Yox, oxumalısan. Hətta o qədər şey elədilər ki, axırı şərt qoydular ki, 9-cu sinifdən sonra, 10-cu, 11-ci sinifə hazırlığa giriz, 10-cu sinifə kimi get futbola. Yəni, o şərtlə icazə alıb futbola getmişəm. Mən onu istəmirəm ki, uşağımda olsun. Uşağım qoy, nə istəyir o sənəti seçsin, sevə-sevə də, hər gün müsaz o evdən çıxıb gedəndə sevə-sevə işinə geçsin, desin ki, mən sevdiyim işi görəm. Səhv də eləsə, özü eləsin, o səhvlərindən öyrənsin, dərs çıxartsın. Əslində, gənc ailələrlə söhbət eləmək üçün sana xoş olur ki, və nəyə görə xoş olur? Çünki onlar artıq Mina ilə Elçin öz ailəsinin rəhbəridir. Artıq Elçinin mənsubiyyət daşıyacağı şəxslər var onun bağlı. Bu, həyat yoldaşı da və övladıdır. Çünki bizim valideynlərimiz necə bizə qədər mənsubiyyət daşıyıbsa, biz ailə qurduqdan sonra biz artıq özümüz öz ailəmiz üçün mənsubiyyət daşıyırıq. Və ən çox sevdiyim də cəhət budur ki, anamızı, atamızı, qaynana və qaynataları yaranan problemlərə müdaxilə etmirik. Çünki problemlərə müdaxilə olunursa, sabah onsuz da həyat yoldaşım mənə elədiyi problemi anama danışanda, anam onsuz da mənə tərəfini tutacaq. Xəbər olanda ki, içəridə nəsə problem var, ana nə qədər biz, mən özüm iki evladı böyüdürəm, oğul, hər dəfə deyirəm ki, ay Allah, bu oğlanla böyük, göz hansı qısa qismət olacaq, indi oturum onu keç, mənə deyilə ki, sən necə qaynan olduram, valla fikir eləm, bu mənim evladım, mən məsələn ki, ona yedizdirəm, içizdirəm, geyindirirəm, keçindirirəm, çizmizdirirəm, yəni tərtəmiz bıraxıram, birdən mən ona aldığım qız bunu eləməyəcək, ana kimi fikir çəkəcəm, yəqin Elçin ağzıya düşünür ki, yedizdirmişəm, içizdirmişəm, böyütmüşəm, gözəl göçək oğlan böyütmüşəm, birdən Mina onun köynəyini sabah işə ütüləmədi, o ütülənməmiş köynəyinə yetdi, ana onu görüb nə olacaq? Oğlunuz, yəni o ütüsüz köynəyə giymək xoşdursa, yəni, qoruna da xoş olsun mən, yəni. Bu cavabı gözləmirdin. Arada bir ən sevdiyin köydəşkələr bilirəm ki, polaskisi olur. Görmüşəm onu sosial şəbəkədə. Hələ cizazı verməmiş. Görmüşəm onu sosial şəbəkədə. Onu izin bir rolik çəkmişdir, onu gördüm, ürəyim getdi. Demək, bir Elçin ən sevdiyi köynəyini axtarır, tapa bilmir, bir də görür ki, Mina oynar, deyirsən, pul silir, yoxsa şişə silir, nəsə. Hə, nəsə, çoxdan çəkmişəm, silir. Nəsə, əskilərdə, bak, köynəklərdə bu vasitələrdə istifadə edir. Sevmədiyim bir köynəyi var, illərdir
Nişanlı vaxtından almışdım da deyəsən sənə. Ne bileyim, o çocuğu çox rahatdır mənə. Həqiqətən, deyəm ki, bir qeyri-adi bir şey var yoxsa, çox olsa çox rahatdır və sevirəm də o çocuğu. Bəlkə də sevən vaxtı alıb da sizə də, belə ürəyə... Mən rahat gəlmişsən, evdə mən o maya çıxan günlə, bu da... Rəngi də götürür. O hansı xaricə gidəndə aparmışdı özü ilə, video paylaşmışdınız ki, mən sənə səhifəni izləyirəm axı. Gəlmiş ki, bu Türkiyədə gəldi, harasın getmişsiniz? Bunları özünə də aparmışdım. Rəngi də götmür. Qəlbində sevərək almışam. Ona görə yəqin o da elə əzizləyib saxlayır. Ailə büdcəsinə nəzarət kim eləyir? Elçə sakitcə. Mən. Amma ailə büdcəsinin toparlanmasında Minanın bildiyim qədərin rolu az deyil. Çünki maşallah bütün sosial şəbəkədə videoların düşünülməsi, çəkilməsi hamısının məhsulu. Əslində son vaxtlar Elçinindir. Aha. Yəni sağ ol Elçin həvəsi gəlir. Sizlə görüşdən sonra. Elçin artıq ha, Elçin artıq bu sosial mediada. Sonra başlayıb yəni bunu eləyə ya baba yaxşıdır gəl belə bir şey eləyə, belə bir ideya düşünmüşəm gəl bunu eləyə. Çünki görürsə sosial mediada bu dəqiqə cütlüklər fəqan eləyir. Hə. Yəni real olaraq deyəcəm ki bu dəqiqə sosial mediada ailəvi cütlüklər evladlarla bərabər fəqan eləyirlər. Və bu sahədə öz yerini tutmaq istəyənlər, populyar olanlar, biraz arxada qalanlar da çalışır ki onlara çatsın. Rəqabət böyükdür. Rəqiblər, rəqibdir, dost olsa bu rəqiblərinizdir bu sahədə. Rəqibləriniz də maşallah güclüdür və ideyalarda beyindir, uçur, hər ağlına gələnə həyata keçirirlər. Sizin üçün sınırlar varmı, nəyi edə bilmərəm? Yoxsa sınır beyninizə isə bir ideya gəldi, sınır qoymur, sən onu hər şey edə bilərsiniz orada. Mən üçün yoxdur. Təbii ki, müəyyən çərçivəmiz var, yəni də, necə deyim, nə tərz edim ki, yəni özümüzə görə yəni müəyyən bir kriteriyalarımız var ki, yəni bunları misalın biz edə bilmərik. Amma qalan belə çox sərbəzsən. Mənim sözüm şəxsən kompleksiz adamam. Bəlkə də kompleksliydi, mən artıq onu kompleksdən çıxarıb, hə? Mədə yox. Əksinə məcəm mən daha çox kompleksim var. Mən əslində bəzi komplekslərini ləğv eləmişəm. Mən əvvəldən yəni sərbəz olmuşam mən. Mən məsələn əvvəllər belə oturub danışa belə bir vaxt sıxılırdım belə. Gənc tamaşaçı teatrında zətdə çəkdi. Uşaq aktyoru kimi çıxış eləmişəm deyə. Onun üçün mən rahatam sərbəzsən o cəhətdə. Afərin, hava olsun sizə. Bağçada, burada bağçamız var idi, oradan aparırdılar. O vaxt Əliş Bərədiyə var, Əliş Bərə müdəxmədi. O, rəhmətdi. Allah rəhmət eləsin. Ondan sonra Yalçın Rızazadə ilə. Onlar Gənc Tamaşaçı Teatrında Yalçın müəllim mahnımıza da oxuyurdu. Əliş Bərə səhnələr hazırdı. Orada bizə çıxış eləyirdi. Uşaqlarımızın beynini yaxşı inkişaf eləməsi üçün amiqo turşularına və ümumiyyətlə balıq yağına ehtiyac var. Bax, bu Marivol Kids uşaqlar üçün artıq 4 yaşdan yuxarı olan bütün övladlar üçün mənim də övladım istifadə etdiyi bir Maribel Kids-dir ki, insan uşaqların zihinlərini inkişaf elətdirir. Beyin düşünmə tərzini onları avtomatik olaraq reallaşdırmağa başlayır. Və eyni zamanda nəzərə çatdırım ki, uşaqlar artıq məktəb dönəmində bağçaya başlayırlar, o dərs yorğunluqları olur. Maribel Kids ona çox kömək edir. Bir də dadı o qədər dadlıdır. Baxmaq istəyirsən dadına? Çox dadlıdır. Yox, içinə bax. Gəl mən sənə verim, bax. Yox, içinə baxmaq. Gəl, anacan, aç baxsın. Mən açıram. Aç, aç, aç. Aça bilərsən. Tərkibində, yəni tərkibində nələr var deyim. Yəni burada hal-hazırda poli doymamış yağ turşularının təbii kompleksidir Maribel Kids. Çox doğru bir seçimdir. Yəni mən çox sevirəm və bütün apteklərdə satışda var. Görmə itiliyini, o görmə zəifliyi olanlara kömək eləyir. Eyni zamanda yorğun o gözlər sindromu olur. Sizdə bax həmin o sindromu aradan qaldırır. İnsanların, uşaqların düşünmə tərzini daha da yaxşılaşdırır və dadı isə limon dadındadır. Limon dadı da çox dadlıdır. Mən əminəm ki, mənim övladlarım ürəyə gedir onun üçün. Xoşuma gəldin. Həm də göstərir. Çox dadlı, limon dadı var. Gündə bir dəfə, bir qaşıq. Su kimidir, bəli. Gündə bir dəfə, bir çay qaşığı övladlarınızın inkişafına sizə kömək eləyəcək. Yəni, həqiqətən də mən bunu çox sevirəm. Öz övladlarıma verdiyim üçün sizə tövsiyə edirəm və bütün ailələrə də təklif edirəm ki, ən azı bir kurs kimi mütləq olaraq istifadə edib keçsinlər. Sizə də təşəkkür etmək istəyirəm. Çox sağ olun ki, bugün bizə şərait yaratdınız. Ailənizlə yaxından tanış etdiniz. Balaca Ömərimizin bizə şirindir münasibətini və hərəkətlərini gördü. Hər şey təşəkkür edirəm. Burada sizi izləyən gənc ailələrə nə tövsiyə edərsiniz? Ataların misalı var ya, biri odalanda, biri su olmalı. Mütləq şəkildə yəni bir-birlərinə yola versinlər. Bütün problemlərdə bir olsunlar, yəni bir-birinə dəstək olsunlar. Fərq yoxdur, səhv hərəkət olsun. Yəni, səhv hərəkətdən döndərməyə çalışsın, amma döndərə bilmirsə də, yəni daha ciddi fəsadlar vermirsə də dəstək olsun, o dəstəyi bir-birinə həmişə hiss elətdirsinlər ki, birlik pozulmasın.
Teşekkür ederim size. Bugünler biz Elçin'le Mina'nın ailesinin konağı olduk ve elbette çok güzel bir hoşbəxt ailənin portretini bugün size yaradar göstermek istedik ki, hoşbəxt ailelerde hoşbəxt olmak için yalnız hörmət, sevgi lazımdır ve bu sevgi bugün bu ailede var. Həmişə eviniz sevgiyle dolu olsun, güneş həmişə sizin evinizden deyip çıxsın. Biz isə növbəti Led Breakfast'ı kiminle edəcəyik, növbəti ailede, növbəti yayında görüşmek ümidiyle. Sağ olun. Sağ olun.